2. Mən yolunu azanlar arasında tək deyildim. Fəxriyə, Dilruh, keçmiş cinayətləri ucubatından ilişib qalan İqrar, Şamil və cadugər Ketrin. Hamımız yolumuzu azmışdıq. Əgər nə vaxt iki yol arasında seçim eləməli olsaz, yaxşılıq yolunu seçin. Hətta nə qədər ağır olsa belə. İntiqam arzusu dünyanın ən güclü insanını belə məhv eləyə bilər. Ketrin hardadır? Nə oldu, dilini utdun? Əvvəl məsləhətləşib, sonra deyə bilərəm. Yaxşı. Kim olduğumu bildin. Arvadın da eşitdi. Kiməsə desək, bizi öldürəcəksən. Bunu bilirəm. Heç kimə deməyəcəyik. Niyə demirsən ki? De. Amma indi yox. Razılaşdıq? Onu oyatmaq üçün dərman tapmaq lazımdır. Başa düşmürəm, bu Terminator nə vaxt öləcək? Tək problem yaratmasın. Alo, O həmin evdədir. orada olduğunu mən sənə dedim. Onunla danışdım. Sizi soruşdu. Dedi hardadır? Bəs sən nə dedin? Deyəsən harda olduğunuzu bilir. Ümid edirəm ki, Şamildən uzaqdasınız. Soruşdum ki, ona nə dedin? Dedim ki, özümünkilərlə məsləhətləşib, sonra deyəcəm. İndi ona nə deyim mən? Sən mənə şərt qoyursan? Elə də demək olar. Çünki haqqımın yalnız yarısını vermisiniz. Bu isə mənim xoşuma gəlmir. Ona harda olduğumu de. Nə? Yaşamaqdan bezmisiniz? Sənə nə deyirəm onu elə. Çobanın daxmasının arxasındakı otlağın yanında meşə var. Deyərsən ora gəlsin. Ciddi deyirsiniz? Əlbəttə. Bugün o öləcək, mən yox. Bu axmaqlıqdır. Onu öldürə bilməyəcəksiniz. Sən məni tanımırsan. Mən elə də zəif bilmə. Yaxşı. Təəssüf ki, özünüz belə istədiniz. Neyniyim? Qəbrinizin üstünə ağ, qızıl güllər qoyacam. Gedər? Özümə uğur arzulayıram. Axmaq. Qəbrin üstünə heç saman da qoymayacam.
Ey, qalx. Aç gözünü. Mən vicdanımı həbsxanada təmizləyə bilərəm. Təəssüf ki, proqnozların doğru çıxdı. Hansı proqnozlardan danışırsan? Onlar məni həbsxanada da tapacaqlar. Bunu Lalə dedi. Əgər dünya görüşün belədirsə, nəinki həbsxanada, dünyanın hər yerində sənə lənət oxuyacaqlar. Məsləhətləşdin? Hə, o səni gözləyir. Harda? Çobanın daxmasından yuxarıda otlaq var. Var. Bəs onun yaxınlığında meşə var. Hə, meşə də var. Ha, bax oradadır. Amma ora silahsız getməli olacaqsan. Catherine sənin düşmənin də olsa, səndən məsələsini dinc yolla həll eləmək istəyir. Başa düşdüm. Mənlə görüşmək üçün məni yerli təhlükəsizlik orqanlarına satmayıb. Düzdür. Əgər Catherine Ölsə meydi tibbi ekspertizadan keçiriləcək. Patoloqanatım meydi yaracaq. Sənə onun orqanları lazımdır. dəli olmusan sən. Onun orqanları mənim nəyimə lazımdır? Xatirə üçün. Sən nəsə çəkmisən, hə? İndi niyə bu qədər insanı öldürdüyünü başa düşürəm. Bu Amerikalı qadın nə etmək istəyir? Niyə dağda bu qatillə üz-üzə gəlmək istəyir? Oyanmadı. Qulaq as mənə. Mənim işim qutarır. Tezliklə bu yerlərdən gedəcəm. Zəngilyan uzaqdadır. Hər şeydən qurtulmağınıza kömək eləyəcəm. Çox sağ ol. Amma onun ortağı buradadır, kənddə. Kim ola bilər? Yerli adam deyil. Gəlmədi. İndi sizin evinizi izləyir. Yaxın qonşularınızdan kimsə evini şəhərdən gələnlərə kirayə verir? Məncə yox. Bu barədə məlumatım yoxdur. Tək yaşayan ya da gündüzlər evdə olmayan kimsə var? Bax, o tərəfdəki evdə bir nənə yaşayır. Çox vaxt evdə ondan başqa heç kim olmur. Yenə patronların var? Var. Travmatik? Yox. Qaban vurmaq üçün. Məsələ belədir. Həm ortağının, həm də Rusiyadakı adamın işinə özüm baxacam. Problemləriniz həll olunacaq. Polis gec-tez bundan xəbər tutacaq. Hər şeyi mənim üstümə atın. Sizin? Hə, deyin ki, silah gücünə bizi məcbur elədi. İkiniz də. Bəs onun düşmənləri sonradan pislik eləsələr? Onların hamısını məhv eləyəcəm. Get patronları gətir. Ətrafa baxma, düz evə get, bildin? Tərpən, niyə dayanmısan?
Diqqətlə qulaq as. Mən gələnə qədər Lalədən göz qulaq ol. Əgər nəsə olsa ərinə zəng elə. Telefonu məndə olacaq. Yaxşı. Bacının ölüm səbəbini öyrənəcəm. Ərinin təqsirkar olması ehtimalı 99%-dir. Neyniyəcəksən? Bacımın başına gələnlərə görə cavab verəcək. Məhkəməyə verəcəksən ya da onunla yaşayacaqsan, bu artıq öz işindir. Ailəm dağılacaq. Bu dəqiqdir. Bu ailə deyil. Axmaqlar yuvasıdır. Hazırlığa başlayıb. Çox yaxşı. Heç kim yoxdur. Mənə elə gəldi ki, orada kimsə var. Ay Allah. İlahi, qocalmışam. Çox qocalmışam. Eşidirəm. Səni yaxşı tanıyan biri ilə danışırsan. Özbəkistandasan? Kim olduğunu de. Oyun oynama. Bilirəm ki, əvvəllər Şamillə işləmsən. Bu yaxınlarda David Gurgenlə görüşdüyünü də bilirəm. Görürəm çox şey bilirsən. Məndən nə istəyirsən? Bizə sənin dostun lazımdır. Onu tapmısan? Yox. Ona de ki, işlərini yekunlaşdırıb evinə qayıtsın.
Əgər bizə inanmırsan, Gəlsin Qazaxıstan-Rusiya sərhədinə. üçlükdə danışaq. Sən, o və mən. Onu tapıb nə dediyini çatdıraram. Qoy vəziyyəti çətinləşdirməsin. Əgər Özbəkistanda bir şey olsa, ona heç şey kömək eləyə bilməyəcək. Aydındır? Aydındır. Lalə. Lalə. Şamil, Vaxtımız azdır Lalə. Mən tez qayıdacam. Sən məni burada gözlə. hara? Sən hara gedirsən? İndi deyə bilmərəm. Sonra. Əgər birdən nəsə olsa, Sənə heç nə olmayacaq. Söz verirəm. mənə yox. Bu adamlara bir şey olsa, sən mənim üçün yoxsan. Bir güllə atmağa icazə verirsən, Kimi? Kimi vuracaqsan? bunları yox. Dağda ateş səs eşitsələr, hayküy düşməz ki. Yox. Deməli, hər şey yaxşıdır. Mən sadəcə dağda ov eləyəcəm. Məsələyə son qoyacam. Gedək. Ondan bir addım da uzaqlaşma. Çölə də çıxma. Oldu. Tərpən.
ehtiyatla. Telefonunu ver. Burada gözle. Bax indi mənim başım dəqiq ağrıyacaq.
Ürəyiniz bulanır? O mənə nə dərman verdi? Bilmirəm. Bilsəydim imkan verməzdim. Niyə belə elədi? Dedi ki, sənin getməməyin, adamlarınla özün danışmağın üçün. Su gətirib gəlirəm. Sakit. Siz Laləsiz? Mən Şamilin dostuyam. Sizə köməyi lazımdır? Ketrin, gizlənməyin mənası yoxdur. Siz hardan gəldiniz? İndi deyə bilmərəm. Mənə Şamil lazımdır. O hardadır? Mən sizə inana bilərəm. Qumarda sizi udan adamı tələyə salan mənəm. Şamil sadəcə ateş açdı. Bunu unuda bilməzsiniz. Zəng elə. Eşidirəm. Dostunuz gəlib. Sizdən danışmaq istəyir. Yaxşı. Hardasan? Dağda. 2 vacib xəbər var. Birincisi, o adamlar məni gördülər. Onların sözlərinə etibar yoxdur. Getməliyəm. Kim gördü? Gələndə deyərəm. İkincisi, Rusiyadan zəng elədilər. Elə belə də bilirdim. Ovu təcili dayandırmalısan. Onun tələbi budur. Rusiyada mənə əmr eləyəcək adam yoxdur. Özbəkistanda kimisə öldürsən vəziyyət mürəkkəbləşəcək. Sonra sənə heç kim kömək eləyə bilməyəcək, Şamil. Lalə yanındadır. Hə, yanımdadır. Vaxtımız gözlədiyimizdən azdır. Dərhal bura gəl. İşimi bitirməsəm gələ bilmərəm. Məsələ də elə bundadır. Tez ol, gəl. Bu çox vacibdir. Bəxtin gətirdi cadugər. Amma indi səni tapmaq 2 qat asan olacaq. O hardan bildi ki, düşməni dağdadır? Zəng eləyib çağırdılar. Bəs siz? Sizi kəndə kim çağırdı? Qismət. Onun ortaqları gələ bilər. Atışma başlasa, bir küncdə gizlənərsiz. Aydındır? Hə. Qaçıb gedirsən, qorxaq.
Bir bu çatmırdı. Tüfəngi verdiyim üçün 5-6 ildə əlavə eləyərlər. İşim bitdi çoban, işim bitdi. Yox, mən heç nə görməmişəm. Yaxşısan? Çox sağ ol. Dözürəm. O kişi sənə nə dedi? Ərin, Hə, sənin bacını heç kim öldürməyib. inanmıram. O biri adam başqa söz dedi. O gecə evə gələn adam. Eşitmişəm. Deyib ki, qatil buradadır. Amma bu yalnız ehtimaldır. Əgər onu həqiqətən ilan sancsaydı, ekspertiza müəyyən eləyərdi. O dedi ki, onu heç kim öldürməyib. Amma bayaq elədiklərini görəndə bacımın öz əcəli ilə öldüyünə inanmıram. Bu yalandır. Bacını sənin ərin öldürməyib. Amma günahı var. Bu onsuz da qətildir, düzdür? Arvadlarının vaxtsız ölümünə səbəb olan kişilərin elə hamısı qatildir. O baxımdan sən haqlısan. Hə. Ay səni. Lənətə gəlmiş. Telefonunu hara qoymusan? Yaxşı görünürsən. Deyəsən özünə gəlmisən. Nə baş verib? Təklikdə danışmaq lazımdır. Hər şey bitdi. Sözümü kəsmə. Güllə yan keçdi. İndi nə baş verdiyini mənə izah eləyə bilərsən? Tələsmə də, əvvəlcə qonaqla danışaq. Gəl görüm. Bir dəqiqə gözləyə bilərsən? O adam hardadır? Çoban? Hə, Qoyun otarır. Səndən sonra bir adam gəlib Amerikalı qadını axtarırdı. Mən onunla danışdım. Buna məcbur idim. Nə demək istəyirsən? Catherine'in gizləndiyi yer. Ora getmişdim. Bu artıq sir deyil. Tez buradan getməliyik. O adam kim idi? Bir biznesmen.
Oğlu dostu ilə birlikdə Ketrinə sataşıb. Sonra dostu ölüb. İndi qorxur ki, növbə oğlunundur. Ondan xəbərim var. Məni sənin ikinci xəbərin maraqlandırır Zaur. Gurgenlə görüşüb, Daşkəndə getməyindən xəbər tutublar. Deyir ki, burada heç bir problem yaratmamış. Rusiya-Qazaxıstan sərhədində sən, mən və o görüşüb üçlükdə danışaq. Söhbət evə qayıtmağından gedir. Təhlükəsizlikdən idi. Hə, nə deyirsən? Mən planımı sənə demişdim. Harda olursa olsun onlarla görüşüb danış. Mən də əlaqə saxlayacağam. O vaxta kimi harda olacaqsan? Bilmirəm. Onun nömrəsini aldın? Biznesmenin? Hə, aldım. Ona kömək eləmək istəyirsən? Mən Robin Hood deyiləm. Burada başqa söhbət var. Zaur, yaxşısı budur ki, tez çıxıb gedəsən. Nə qədər iz buraxmısan. Bəs sən? Laləni tapdın, getmirsən? Ketrin icebergin görünən hissəsidir Zaur. Icebergin altında təsəvvür eləyə bilməyəcəyin qədər böyük düşmən var. Amerikalılar? Onun fərqi yoxdur. Başa düşürsən ki, Ketrin onların köməyi olmadan burada ola bilməz. Məqsədləri Laləni öldürməkdir. Məqsəd öldürmək olsaydı, Lalə çoxdan ölərdi. İndi başa düşürsən ki, niyə Rusiyaya gedə bilmirəm? Deyəsən başa düşdüm. Lalə elə bilir ki, problemləri və macəraları qutarır. Amma onlar yenidən başlamaq istəyirlər. Monakoda. Serial Space televiziyasının sifarişi ilə dubləş olunub. Hamısı oyundu. Oyun bitməyib, davam eləyir. Mən nə vaxt insan kimi yaşayacağam? Mən səni Meksikaya apara bilərdim. Amma evinə göndərdim. Niyə? Sevdiyin üçün? Dinc və sakit həyata qayıtmaq üçün mən mütləq bu işi bitirməliyəm. Qumarda hər şeyini itirdin, Lalə. Sənə demişdim ki, qara kartın rəqsini öyrənmə. Sən neynədin? Kartı öyrənib, vətənini, ananı, qardaşını itirdin. Amerikalı qadın qonşu ölkəyə gedib. Ketrinin burada olduğunu hardan bilirlər? Onlara diri lazımdır. Əgər o qayıtsa, sənin işin bitdi. Məni qorxuda bilməzsiniz. Səni öldürəcəyimi heç düşünməmişdim. Vur. Oyun serialı Space TV'de.